Hörmətli Səda televiziya izləyiciləri, biz bugün yenə də müqəddəs məkanda yox, şəhidlərimizin uyduğu məkanda yox. Allah bütün şəhidlərimizi rəhmət eləsin, qazilərimizə şəfa versin. Biz burada dəyərli qardaşlarla rastlaşdıq. Bugün bildiyimiz kimi Sənan Şahın oğlunun şəhadətə yetişdiyi gündür. Günü qeyd etmək üçün burada Nərimanov rayon İcra Hakimiyyətinin başçısı Elgün müəllim və icra hakimiyyətinin digər nümayəndələri iştirak elədilər və həm də Zəngilan rayon başçısı nümayəndəlikləri, həm də bizim burada dəyərli qardaşımız Azərbaycan Respublikası Veteranlar Təşkilatının Zəngilan üzrə sədri Ənvər Qarayev qardaşımız buradadır, Azad Musayev qardaşımız buradadır. Ənvər müəllim, buyurun siz də öz ürək sözlərinizi. Sorumuza söz verdiyinizə görə Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün Sənan qardaşımızın anım gündür. Ona görə də biz qardaşlarla ziyarət edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onları dünyaya gətirən onların valideynlərinin, ataların əllərindən öpürük. Ki, qəhrəman oğullar böyütdülər. Allah ordumuzu, Ali Baş Komandanımızı qorusun ki, 44 günə bu torpaları Ali Baş Komandanı əmri ilə azad olundu. İnşallah Zəngəzur yerində oralarda görüşür. Allah köməyiniz olsun. Allah hər bizə can sağlığı versin. Allah sizləri qorusun. Allah sizin başınızı eləsin. Bəli, bu qələbədə sizin də payınız çoxdur. Allah sizi də var eləsin. Elə bizim o döyüşçülərimiz, qazilərimiz burada mənim qiyabi tanıdığım, yəni sosial şəbəkə üzərindən tanıdığım Azad müəllim buradadır. Bizim Seyid Həsən qardaşımızın, o da Seyid Həsən qardaşımız da bizim 1-ci Qarabağ Savaşı'nın qazisidir. 7 il yataq xəstəsi olub. Özünü toparlayandan sonra bütün həyatın, bütün ömrün millətimizin maariflənməsinə sərf edib. Azərbaycan ədəbiyyatın çox gözəl bilir. Ümumiyyətlə dövlətimizə, dövlətçiliyimizə xidmət edən qazilərdən, xidmət edən vətəndaşlardan, xidmət edən oğullardandır. Həqiqətən də elə bir oğuldur ki, o bütün insani keyfiyyətləri özündə cəmləşdirən bir insandır. Hal-hazırda da müalicədədir. Amma onun yaxın dostluğu həmişə mənə haqqında danışdığı, tez-tez mənə sizin yazılarınızı göndərirdi Seyid Həsən. Azad müəllimlə burada tanış olduq. Elə söhbət əsnasında məlum oldu ki, elə həmən Azad müəllimdir ki, hansı ki, elə Seyid Həsənlə həmişə sıx münasibətdədir. Buyurun Azad müəllim, siz də öz ürək sözlərinizi. Azad Musayev, Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin Zəngilan rayon şöbəsinin sədri. Bugün bura 1 noyabr 2025-ci il bura yığışmaqda məqsədimiz bizim şəhid Sənan Şahin oğlu Abdullayevin həm anın, həm də qeyd eləməkdir. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Bu bizim bir vətəndaşlıq borcumuzdur. Biz illər Ənvər müəllim danışdı. Deməli, mən 96-cı iliyim, çünki mən bir il sonra qoşuldum sizə. 96-cı ildə mən 4 il hərbi xidməti başlanandan sonra Qarabağda ehtiyata buraxılandan sonra qarşıda görüşürüz. O yanda ikinci fərq yapan 1994-cü il yanvar-fevral aylarında bu ümumilli lider Heydər Əliyevin çağrışı ilə o vaxt məğlub Azərbaycan ordusunun iç qələbə çaldığı bir savaş oldu. 94-cü il yanvar ayında Füzuli rayonunun 25 kənd səbəsi işğaldan azad oldu. Azərbaycan ordusunun, yəni heç bir silaha sursatı olmayan ordunun iç qələbəsi həmin vaxt oldu və o vaxt ermənilərin atəşkəsə getməyə sərf edirdi ki, biz silahlanıb ordumuzu zaman udmaq üçün biz o atəşkəsə getdik və şükürlər olsun ki, ordumuz getdikcə silahlarımız, yeni silahlarla ordumuz təchiz olundu və nəticə göz qabağındadır. 2020-ci il 27 sentyabrda başlanan müharibə zəfərlə başa çatdı. Sənan şəhidimizin ailəsindən annesi 1-ci Qarabağ şəhidi, atası Şahin 1-ci Qarabağ müharibəsi qazidir. Yəni deməyim odur ki, bu müharibədə şəhid olan bu cavanlarımız öz atalarının yolu ilə gedərək torpaqlarımızı işğaldan azad elədi. Ənvər Qarayev 1-ci Qarabağ müharibəsi qazisi, oğlu Asəf Qarayev 2-ci Qarabağ Şuşa Fatihi deyərdi. Hal-hazırda xidmətdədir.
yüksək rütbədədir. Sadəcə olaraq Demək deməyə ehtiyac yoxdur. Şuşada ağır yaralanmağına baxmayaraq yenidən ordu sıralarına qayıdıb hal-hazırda öz xidmətini davam edir yüksək səviyyədə. Deməyim odur ki, yəni 1-ci Qarabağ savaşında silahsız, sursatсız vətənin 80% torpağın Rus-Erməni birləşmələrində qarşı qoruyan vətən oğullarının dövlətləri nəhayət 20-ci ildə 44 günə torpaqlarımızın 20%-in düşməndən azad elədi. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah müzəffər Ali Başkomandanımıza güc qüvvət versin ki, inşallah qarşıda bizim bir hədəfimiz də var, Zəngəzur dəhlizi. O Zəngəzur dəhlizi ilə də və İrəvan, qədim Azərbaycan torpaqları olan İrəvan öz əzəli torpaqlarımıza qayıtmalıyıq. Hər zamanda Ali Başkomandan, cənab Prezidentin danışıqlarında bizim əzəli torpaqlarımız gec-tez bizə qayıdacaq. İnşallah bütün Azərbaycanda görüşürük. Allah sizlərə var eləsin, Allah sizin başınızı ucu eləsin. Bəli, deyir, haqq başı ağır olar, amma gecə tez olar. Həqiqətən də... Sözlərə vermək istəyirəm. Buyurun, Əmər müəllim. Deməli, atəşkəsin biz tərəfindən dayanması, bizim burada güclənməyimiz səbəbkarı Zəngilan batalyonu daha cəmiyyətini eləyəndən sonra ermənilər məcbur oldu ki, atəşkəsin biz nail oldu. Ondan sonra da bizim bu güclənməyimizə, ordumuzun güclənməyimizə səbəbimizin alınmasında bəli, bizim böyük əməklərimiz olub. Zəngilan batalyonunun Allah dünyasını dəyişən bütün şəhidlərimizə rəhmət eləsin, qalan qazilərimizə, döyüşçülərimizə can sağlıq versin. Allahın arzum odur. İnşallah Boğazın uzun Naxçıvana, İrəvan xanlığına yenə bir istirahət edir. Bir şey də əlavə edeyim. Onlar da Bəli. deməli 2020-ci il Tovuz döyüşlərindən dərhal sonra Qarayevənlər bilir, mənim az çox hərbindən əlaqələrim var idi. Yoldaşlar hərbistə komandirləri müraciət elədi. 21 iyun 2020-ci ildə biz başladıq Cəhbə bölgəsinin səngərlərin bərkidilməsi, sığınacaqların qurulması ilə bağlı hərəkətə keçdik. İlk təkərimizi 21 iyun 2020-ci ildə biz yüklədik. Oracı istiqamətində apardıq və düz 44 günlük vətən savaşı gününə qədər 100 tır təkər, 15.000 dəmir yol ağac çıpalı biz daşıyıb təchiz elədik ordumuzu, orada sığınacaqlar qurduq, yəni mərmilərdən qoruşman artilleriya mərmilərindən əsgərlərimizə. Hal-hazırda da biz o işimizi Ermənistanla sərhəddə də davam edirik. Yəni biz 1-ci Qarabağın köhnə kişiləri olmağına baxmayaraq, indi də biz hal-hazırda davam edir və vətənimizin xidmətindəyik. Daima da canımızda nə qədər can, qanımızda qan varsa, vətənimizə xidmətimizi davam elətdirəcək. Allah sizlərə var Biz ayrı-ayrı təşkilatlarda olsaq da yenə bir yerdik, bu ənənəni davam elətdirəcək. Nə qədər də ömrümüz var, həmişə də şəhidlərimizi ziyarət edəcəyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah sizlərə də can sağlığı versin ki, çəkiş versin, xalqa çatdırsın. Borcumuz. Allah sizləri qorusun, Allah sizləri var eləsin. Həqiqətən də şərəfli, dəyərli insanlarsınız. Şəhidlərimiz və sizlər bizim kutsal əmanətlərimizdir. Allah bizə ömür versin, Allah bizə elə güc, qüvvət versin ki, biz də sizə layiq ola bilək. Sizin yolunuzu 30 ildə bütün şəhidlərin üstündə bir yerdə gürlər hər ziyarət edirik. 20 yanvar günü elə Fevran içində hər il ənənə olaraq hər il 2000-3000 gül aldı bütün şəhidlərin üstündə. Allah sizləri qorusun. İnşallah Allahın köməyinə yenə də görüşərik. İnşallah görüşərik. Elə tanışlıq davam edir. Siz yəqin ki, Cəlil müəllim sizin rəhbərdir. Cəlil müəllim də bizim yaxınlardır. Allah sağ olsun. Cəlil müəllim bindi adım düşdü. Cəlil müəllim Əmək və silahlı qüvvələr dedik ki, Cəlil müəllim də əziyyətli bunu da salam verirəm. Allah onu can sağ eləsin. Füzuli müəllimə də Allah can sağlığı versin. Sədrimiz 1-ci Qarabağın Çoroğlusu, oğlu 2-ci Qarabağda qəhrəmanlıq göstərən İlçin Rıza Quliyev 2-ci Qarabağ müharibəsində böyük bir qəhrəmanlıq göstərərək Füzuli bölgəsində, yəni necə deyim, yəni öz döyüşçülərlə erməni forması geyindirib, erməniləri içinə girərək erməni əsgərləri ilə alınmayan bir qalanı fəth edən bir oğuldur. Füzuli müəllimin oğlu İlçin Rıza Quliyev. Ona da buradan salamlarımızı çatdırırıq. Allah hamısından can sağlığı versin. Allah birliyimizi qorusun. Biz bu müharibədə qələbə çaldıq, amma bu qələbə ilə yanaşı döyüş meydanında qələbə ilə yanaşı həm də həmrəylik qələbəsi çaldıq. Bax, əsas onu qorumaq lazımdır. Uşaqdan böyüyə biri olsun. Onu qorumaq üçün
qələbə əldə edə biləcək. Qələbəni qazanmaq asandır, amma qorumaq ondan da çətindir. Onu qorumaq üçün də gərək həmişə biz bir olaq, bir-birimizə necə deyirlər, həmişə yanında dayanmalıyıq. Bəli, qələbəni qazanmaq çətindir, qorumaq onun çətindir. Biz həmişə hazırlığını qorumağa. Allah sizlərə var eləsin. Allah şükür. Sizləri qorusun. Seyid Həsən haqqında xahiş edirəm bir neçə kəlmə də deyərsiniz ki. Bizim Seyid Həsən, üzr istəyirəm, Allah sağ olsun. Birinci Qarabağ müharibəsində iştirak eləmiş bir qazi qardaşımızdır. 10 apreldə bizim Zəngilan batalyonu Ermənistanın Qafan rayonunda Azərbaycanda yeganə hadisədir ki, ermənilər bizim artıq nə qədər rayonlarımızı işğal eləmişdi və bizim o vaxt batalyon komandiri rəhmətli planı ilə Meğrenin və Qafanın 4 kəndini biz hücum elədi ermənilərdən aldıq. 4 kəndini aldıq. Ondan sonra Avropa Birliyi BMT-dən nümayəndələr gəldiyinə görə Bakıdan bizi o kəndləri tərk eləmək məcburiyyətində qaldı. Halbuki erməni bizim torpaqlar neçə rayonumuzu, 6-7 rayonumuzu işğal edib. Biz erməninin 4 kəndini götürmüşük, buna bizə icazə vermədilər. Erməniyə icazə verdilər, bizə icazə vermədilər. Həmin döyüşlərdə Hacı Həsən ağır yaralanmışdı və Hacı Həsən 6 il yataq xəstəsi oldu. Sonra özünə gələndən sonra Hacı Həsən İslam Universitetini oxudu, yüksək səviyyədə, dini həm Jurnalistlər Birliyinin üzvüdür, həm böyük din xadimidir, araşdırmacıdır, çox gözəl şünas, nəsmi şünas, bütün nəsmi şeirlərin, bütün şeirlərin dəyərli ziyalımızdır və 44 günlük vətən müharibəsi zamanı Hacı Həsən mənə zəng elədi, dedi Azad. Öz vacibini vermişdi. Dedi Azad, mən özüm gedə bilmirəm, səhətin imkan vermir, amma 2 aylıq 50'lik pensiyasını Müdafiə Nazirliyinin ordunun fonduna keçdi və 200 manatlıq da əskərlərimizə lazım olan işləyəcəyim alıb mənim vasitəmlə əskərlərimizə göndərdi. Ondan sonra da düz 2020-ci ildə düz 44 gün Hacı Həsən bütün şəhidlərimizə 40 saxladı. 4 gün bütün şəhidlər xiyabanı Bakı, Sumqayıt, Dədə Qorqud və Suraq Başxanovda şəhidlər xiyabanı, Keçdə şəhidlər xiyabanı mənimlə bir yerdə o 40 ərəfəsində, yəni şəhidlərin 40 müharibədən sonra şəhidlərin 40 gün bütün şəhidlərimizi ziyarət eləməyi dedi, mən özümə borc bilirəm və bir yerdə gedək ziyarət edək, getdik, ziyarət elədik. İndi də yəni heç bir şəhid tədbirlərindən qalmaz. İndi bugün səhəti icazə verməyib burada Hal-hazırda da müalicədə yoxsa burada olar? Bəli, bəli. Çox dəyərli qardaşımızdır. Allah ona da şəfa versin. Çox gözəl şəhidlər haqqında yazılar var. İnşallah yaxın vaxtlarda da o yazıları bir kitab halına çevirmək 24 kitab var. Bəli, 24 kitab var. İndi bir şəhidlər haqqımızda da bir kitab inşallah ki çap eləmək fikrimiz var. Allah ona da can sağlığı versin. Allah sizləri qorusun. Bütün qələbə 30 ərzində bizlə bərabər gülləri burada düzənlə ziyarət eləmişik. Duasını tapışdıq. Allah ona can sağlığı versin. Həmişə burada da xidmət Bəli, edir. Sağ olsun, var olsun. Sağ olun, Allah sizləri qorusun, Allah başınızı eləsin. İnşallah Allah bir də ölkəmizə ümumiyyətlə dünya müharibə qismət eləməsin. Övladlar sağlam böyüksün. Firavan böyüksünlər inşallah. Müharibədə qələbə salan tərəf olmur. Qələbə salan tərəf olsa belə bax bu cür faciələrlə, bu cür ağır itkilərlə üzləşirik. Ona görə ölkəmizə, dünyamıza əmin-amanlıq arzu edirəm. Çox sağ olun, var olun. Allah sizləri qorusun.